Samir Mətli kanal izleyicileri, Xırdalanda Avpark yaşayış kompleksinin yaxınlarında 16 mərtəbəli binanın 13-cü mərtəbəsində gözəl iki otaqlı tam təmirli mənzilimiz satışa çıxıb. İndi sizə mənzili təqdim edəcəm. Deməli, bura qonaq otağıdır. Gördüyünüz kimi otağı çox genişdir. Yeni təmirdən çıxıb. Gördüyünüz kimi gözəl aboylardan, bahalı qapılardan istifadə olunub. Bura girişidir. Bu hissəsi isə koridordur. Dostlar, mənzil 55 kvadratdan ibarətdir, tam təmirlidir. Bura isə yataq otağıdır. Qaz su işıq daimidir, kombi sistemi də çəkilib. Bura isə sanitar qovşağıdır. Dostlar, mənzilin qiyməti 55 min manatdır. Bura isə mətbəxidir. Bu arada ipotekiya almaq istəyənlər də mənzili ala bilərlər. Yəni, həm nəqd, həm də ipoteka yolu ilə satılır. Belə dostlar, bir daha təşkil edeyim. Xırdalanda Avpark yaşayış kompleksinin yaxınlığında 16 mərtəbəli binanın 13-cü mərtəbəsində 55 kvadratlıq yeni tikili binada tam təmirli sənədləri tam qaydasında olan mənzil satışa çıxıb. Qiyməti isə 55 min manatdır. Belə dostlar, kanala abunə olub, bildirişlər tonunu açıq saxlayıb, yeni mənzillərdən